Ukraynanın paytaxtı Kiyev şəhərində Volodymyr Zelenski ilə Avropa Komissiyasının prezidenti Ursula von der Leyen və Avropa İttifaqının xarici işlər və təhlükəsizlik siyasəti üzrə ali nümayəndəsi Josep Borrell arasında görüş keçirilib. Bu barədə Ukrayna prezidentinin ofisi məlumat yayıb. Məlumatda həmçinin qeyd olunub ki, tərəflər Ukrayna və xarici kütləvi informasiya vasitələri qarşısında bəyanatlarla çıxış edəcək və onların suallarını cavablandıracaqlar.